Prezidentin general rütbəsi verdiyi şəxs Zakir Həsənovun bacanağıdır. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev tip xidməti polkovniki Elxan Paşaoğlu İbrahimova tip xidməti general mayoru ali hərbi rütbəsi verilməsi barədə sərəncam imzalayıb. Unikal orqan əldə etdiyi məlumata görə, Müdafiə Nazirliyinin tip baş idarəsinin rəis müavini vəzifəsində çalışan Elxan İbrahimov, Müdafiə Naziri general polkovnik Zakir Həsənovun bacanağıdır. Sahil Babayev 90 min insanın pensiyasını ləğv etdi. 50-lik müddətinin uzadılması ilə bağlı kifayət qədər saxtakarlıqlar aşkarlanıb və ləğv edilib. Unikalor xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O bildirib ki, ötən illər ərzində bu istiqamətdə kifayət qədər işlər görülüb. Araşdırmalar aparılan dövrdə 17 mindən çox saxta 50-lik, 90 minə yaxın pensiya işi ləğv edilib.